Salam, əziz dinləyicilər, əziz gənclər, gələcək tələbələr. Siz bu günlərdə çox vacib seçim etməlisiniz. İmtahan nəticələrinə əsasən öz ixtisaslarınızı və universitetləri seçməlisiniz. Bu mərhələdə mən özümə borc bilirəm, sizə müəyyən məsləhətlər verim. Bildiyiniz kimi, hər il imtahandan sonra biz müvafiq jurnallar buraxırıq. Sizin seçiminizə töhfə vermək üçün kifayət qədər məlumatı sizə açıqlayırıq. Təəssüflər olsun ki, çox zaman gənclər özləri bu seçimi etmirlər. Və təəssüflər olsun ki, çox zaman bu seçimi hansısa kənar insanlara həvalə edirlər. Mən üzümü valideynlərə tuturam və xahiş edirəm ki, onlar məni diqqətlə anlasınlar. Bu seçim gəncin öz seçimi olmalıdır. Təbii ki, siz hər bir gəncə, ailə, valideynlər ona məsləhət verə bilərsiniz. Amma ixtisas seçimi zamanı, universitet seçimi zamanı gəncin öz istəyi də ən vacib bir amildir. Bildiyiniz kimi bizim qəbul qaydaları elədir ki, ümumi ballar iki hissədən ibarətdir. Bütün qruplarda birinci buraxılış imtahanının balları demək olar ki, bir bünövrə kimi əsasdır. Hər bir qrupda müsabiqə vəziyyəti fərqlidir. Təbii ki, mən hər bir qrupa aid olan vəziyyəti sizə açıqlayacağım. Hər qrupda ixtisasların sayı, plan yerlərinin sayı fərqlidir. Hər qrupda müsabiqəyə buraxılan insanların da sayı fərqlidir. Ona görə də xahiş edirəm, hər bir qrupda seçim eləyən gənc o qrupa aid plan yerlərindən, o qrupda qrupa aid olan abituriyentlər tərəfindən toplanan balların histoqramından tanış olsun. Biz bilirsiniz ki, 4 nömrəli abituriyent jurnalını hər il olduğu kimi bu ildə çap üzü görübdür və siz bu jurnalla mütləq tanış olmalısınız. Bilirsiniz, bu il bizim gənclər üçün kifayət qədər yeni ixtisaslar, yeni universitetlər açılıbdır. Hər bir universitetin öz tələbi var. Bütün bu tələblər jurnalda qeyd olunubdur. Və mən məsləhət görərdim, yeni universitetlərin qoyduğu tələblərlə həmi abituriyentlər, həmi onların valideynləri diqqətlə tanış olsunlar. Müəyyən universitetlər var ki, bu tələblər daha sərtdir. Ümumi müsabiqəyə buraxılmaq 200 baldırsa, elə universitetlər var ki, müəyyən ixtisaslarda daha yüksək bal tələb edirlər. Beləliklə, bu şərtlərlə siz tanış olub, öz seçiminizi daha dəqiq eləyə bilərsiniz. Bir məsləhətim də var və bu təkcə məsləhət deyil, eyni zamanda da xahişdir. Çox zaman kimsə fikirləşir ki, təklif olunan 15 yerin hamısını mütləq doldurmalıdır. Bu belə deyil. Siz istədiyiniz universitet və ixtisasları seçin. Hər il özəl ali məktəblərdə bütün qeydiyyat bitəndən sonra 500-dən 1000-ə qədər yer boş qalır. Çünki o yerləri kimlərsə qeyd eləyir, sonra isə gəlib qeydiyyatdan keçmir və orada oxumur. Qeyd eləyəndə, ilkin mərhələndə tam düşünmür ki, axı mən ora gedib oxumasam, nə üçün indi qeyd eləyim? Kimsə bəlkə orada oxuya bilərdir. Amma təəssüflər olsun ki, bu hallar ildən ilə təkrar olunur. Eyni zamanda da hansısa gənclər xaricdən təklif alıblar, xarici ali məktəbə qəbul olunublar. Amma buna baxmayaraq, Azərbaycan ali məktəblərinin ixtisas seçimində də iştirak edirlər. Qeydiyyat bitəndən sonra müəyyən olunur ki, həmin şəxslər qeydiyyatdan keçməyiblər. Düşünün, istəmədiyiniz ixtisası yazmayın. İstədiyiniz universiteti yazın. Ayrı ixtisası seçirsinizsə, əvvəlcədən düşünün ki, o ixtisas sizə uyğundur mu, yoxsa yox. Çox zaman belə seçim etməyi kənar insanlara həvalə edirsiniz. Mən məsləhət görməzdim. Çünki
hər bir şəxs, xüsusilə də ali məktəbi bitirmək istəyən şəxs müstəqil qərar qəbul etməyi bacarmalıdır. Müstəqil qərar qəbul etmək o da bir xüsusiyyətdir ki, gələcəkdə həyatda insan doğrudan da öz karyerasını qura biləcəkdir. Bu il 60 minə yaxın bakalavr ali məktəbə qəbul olunacaq. Birinci ixtisas qrupunda verilən plan yerləri bu il artıbdır. Xüsusilə də onu qeyd etmək istəyirəm ki, dövlət sifarişli yerlərdə bu il artım var birinci ixtisas qrupunda. Keçən illə müqayisədə 1127 yer artıbdır. Birinci ixtisas qrupuna aid olan statistik jurnal aydın göstərir ki, demək olar ki, hər bir abituriyent qaydalara görə müsabiqə buraxılıbsa, ixtisasını düzgün seçsə, o ali məktəbə qəbul oluna bilər. Eyni zamanda da onu deyə bilərəm ki, burada təxminən biz 1000 yer gözləyirik ki, subbakalavr üçün bir imkan olacaqdır ki, onlar da birinci ixtisas qrupunda sənəd verəndə qəbul olsunlar. Birinci ixtisas qrupunda siz bildiyiniz kimi 2 alt qrup var, RK və RI. Burada vəziyyət müxtəlifdir. RK alt qrupunda, onu da qeyd edeyim ki, bu eyni şəxs ola bilər ki, həmi RK alt qrupunda onun balları var və RI alt qrupunda onun balları var. Və hər bir abituriyent ixtiyarı var ki, birinci və ikinci cəhdə əldə etdiyi nəticələrlə, ən yaxşı nəticə ilə müsabiqədə iştirak etsin. RK alt qrupunda 12.965 yer verilibsə, onlardan 9.007 yeri demək olar ki, dövlət sifarişlidir. Və burada görürsünüz ki, 50%-dən çox dövlət sifarişli yerlər, demək olar ki, əsas yerlər dövlət sifarişlidir. Biz keçən illə müqayisə eləyəndə görürük ki, demək, 550 baldan yuxarı nəticə göstərən bu il bizdə 1481 nəfərdir. Keçən il 500 baldan yuxarı nəticə göstərən təxminən bir belə abituriyent var idi. Və beləliklə, o ixtisaslardakı keçən il 500 baldan yuxarı keçid ballar formalaşmışdır. Siz bu bizim keçid ballarla əlaqədar olan jurnala baxa bilərsiniz. 23-cü ildə olan keçid balları. Həmin il birinci qrupda 500 baldan yuxarı nəticə 500 baldan yuxarı keçid ballar formalaşan misal üçün ixtisaslarda bu il biz təxminən 50 bal yuxarı nəticələr olduğunu gözləyirik. Dövlət sifarişli yerlərdə oxumaq istəyənlər ümumi planı biz götürsək, görürük ki, bizdə 400 baldan yuxarı nəticə göstərən hər bir şəxs RK alt qrupunda dövlət sifarişli yerlərdə oxuya bilər. Düzgün öz seçimini eləsə. Çünki RK alt qrupunda bizdə 9007 dövlət sifarişli yer var. Və dövlət sifarişli yerlər demək bizim abituriyentlər üçün çox vacibdir. Çünki bu sosial məsələləri həll etmək üçün ailələr üçün çətin olur və dövlət sifarişli yerlərdə müsabiqədə iştirak etmək çox vacibdir. 400 baldan yuxarı nəticə göstərən hər bir şəxs dövlət sifarişli yerləri mütləq qeyd etməlidir, istədiyi ixtisasları təbii ki. 300 baldan yuxarı biz nəticələri keçən illə müqayisə eləyəndə görürük ki, təxminən yenə də 60 bala qədər, 70 bala qədər nəticələr artıbdır. Bu, RK alt qrupuna aiddir. Demək, dövlət sifarişli yerlər, biz birinci qrupda bilirsiniz ki,
150 balla da qəbul olmaq mümkündür. Və burada 18.301 nəfər müsabiqəyə buraxılıbdır. Təbii ki, belə müqayisə eləyəndə biz görürük ki, bunlardan hamısı qəbul olmayacaqdır. Burada əsas demək 150-200 bal arasında olan ixtisaslarda çox düzgün seçim etmək lazımdır ki, həmin abituriyentlər qəbul olsunlar. Keçən illə müqayisə edib, keçən ilki ballara baxıb, abituriyentin indiki ballarla müqayisə etmək lazımdır. Dövlət sifarişli yerləri, mən təkrar edirəm, 400 baldan yuxarı nəticə göstərən hər bir şəxs dəqiq qəbul olunacaqdır. Amma ola bilsin ki, bizdə o 150 ballıq ixtisaslarda da dövlət sifarişli yerlər var deyə, ona görə də o yerlərə qəbul olmaq üçün 320 baldan yuxarı nəticə göstərənlər də həmin ixtisasları qeyd eləyə bilərlər. Mən yenə də burada dövlət sifarişli və ödənişli təhsili fərqləndirirəm. Çünki müxtəlif abituriyentlərə bu çox vacib bir məqamdır ki, dövlət sifarişli yerlərdə oxusunlar. Amma əsas təbii ki, vacibdir ki, hər bir abituriyent istədiyi ixtisası seçsin. RI alt qrupu, bu yeni alt qrupdur, ikinci ildir ki, bizdə var və burada da biz görürük ki, 350 baldan yuxarı nəticə göstərənlər RI alt qrupunda dövlət sifarişli yerlərdə oxuya bilər. Ümumiyyətlə, bütün demək, ixtisasları biz götürsək, keçən ilki ballardan müqayisə eləyəndə hər bir bal segmentində biz gözləyirik ki, 40-60 bal arasında keçid ballar daha yüksək ola bilər, nəinki keçən ilin balları. Buna baxmayaraq, plan yerlərinin artmasına görə biz təxminən 1000 yer gözləyirik ki, bunlar boş qalacaqdır və həmin o yerlərə subbakalavrlar ərzə verib qəbul oluna biləcəklər. Əziz gənclər, mən onu qeyd etmək istəyirəm ki, biz həmişə sizə dəstək olmağa hazırıq. Dövlət İmtahan Mərkəzi tərəfindən abituriyentlər üçün məsləhət mərkəzləri yaradılıbdır. Bu mərkəzlərin ünvanı Abituriyent Jurnalının 11-ci səhifəsində dərc olunubdur. Bakı şəhəri üzrə bizdə təxminən 9 dənə məsləhət mərkəzi var. Dövlət İmtahan Mərkəzinin bütün regional bölmələrində məsləhət mərkəzləri açılıbdır. Siz öz problemlərinizlə, öz seçiminizlə, ixtisas seçimi zamanı qarşılanan problemlərlə bu məsləhət mərkəzlərinə müraciət edə bilərsiniz. Orada xidmətlər pulsuzdur. Sizə lazımı professional məsləhətlər veriləcəkdir. Və mən yenə də sizə müraciət edirəm. Azərbaycan Dövlət İmtahan Mərkəzinin məsləhət mərkəzləri sizi gözləyir. Buyurun, gəlin, lazımı məlumatı əldə edin. Jurnal əldə etməyibsinizsə, jurnalda olan ixtisaslarla olan şərtlərlə həmin o məsləhət mərkəzlərində də siz tanış ola bilərsiniz. Çünki biz buraxdığımız bütün abituriyent jurnalları, məsləhət mərkəzləri nə biz göndərmişik və siz orada bütün məlumatları əldə edə bilərsiniz. Eyni zamanda da mən sizə məsləhət görürəm, bizim rəsmi saytımızı, rəsmi Facebook səhifəmizi, ümumiyyətlə sosial şəbəkələrdə olan bizim bütün səhifələri izləyəsiniz. Sizə lazımı olan məlumatı yalnız rəsmi ünvandan əldə edəsiniz. Kiminsə sözünə görə öz talehinizi həll etməyin. Bu mühüm bir məqamda mən sizə uğurlar diləyirəm və ümidvaram ki, arzunuz Çin olacaqdır.